Ölkə və dünya gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Rəsmi Bakı Delyagini beynəlxalq axtarışa verdi. Dövlət Duması deputatının məsuliyyətə cəlb olunması üçün tərəfdaş ölkələrə müraciət göndərildi. Fərruxda daha bir neçə Azərbaycanlının qalıqları aşkarlandı. Kənd uğrunda gedən döyüşlərdə şəhid olan hərbçilərdən birinin anası. Ana görünə gündədir ki, sümüğün tapılmağına sevinir. Və döyüşçülər. Orada qalmış bizim nəşin vaxtında götürə bilmədiyimiz şəhidlərimizin nəşləri. ARB xəbərə danışdılar. Qarabağdakı sülh məramlıların Ukraynaya göndərilməsi məsələsinə Rusiyalı səfirdən açıqlama. Ответ короткий нет. Diplomat ölkəsinin Azərbaycanla ixraca qoyduğu qadağalara da aydınlıq gətirdi. Diqqətiniz bizdə olsun, indi daha ətraflı olacaq. Ermənistanla bağlı həll edilməmiş məsələlər və sülh prosesinin gedişatını müzakirə etmək məqsədi ilə Böyük Britaniyanın Silahlı Qüvvələr üzrə naziri James Happy Azərbaycanda səfərdədir. Prezident İlham Əliyev naziri qəbul edib. Görüşdə neft, qaz, Azərbaycan iqtisadiyyatına Böyük Britaniya tərəfindən sərmayə qoyuluşu, ticarət, nəqliyyat, müdafiə sahələrində əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Söhbət zamanı NATO-nun Əfqanıstanda həyata keçirdiyi qətiyyətli dəstək missiyası Azərbaycanın iştirakı qeyd edilib. Prezident İlham Əliyev Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra bölgədə post-münaqişə dövründə gedən proseslər barədə də danışıb. Böyük Britaniyanın Silahlı Qüvvələr Naziri James Hippe həm də Müdafiə Naziri Zakir Həsənovla görüşüb. Zakir Həsənov azad edilən ərazilərdə görülən işlər, eyni zamanda Qarabağ iqtisadi zonasında və Azərbaycan-Ermənistan dövlət sərhədindəki vəziyyətlə bağlı ətraflı məlumat verib. James Hippe isə öz növbəsində ölkələrimiz arasında qarşılıqlı səfər və görüşlərin iki tərəfli əlaqələrin genişlənməsi üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıb. Sonda hərbi sahədə əməkdaşlığın perspektivləri və digər mövzularla bağlı fikir mübadiləsi aparılıb. Hərbi Hava Qüvvələrində döyüş təyyarələri ilə təlim uçuşları həyata keçirilib. Təlimdə havaya qalxma və yerə enmə, kiçik və orta hündürlüklərdə çətin pilotaj manevrləri yerinə yetirilib. Pilotlar şərti düşmənə məxsus yerüstü hədəflərin koordinatlarının təyin olunması və hava kəşfiyyatının aparılması üzrə tapşırıqları müvəffəqiyyətlə icra ediblər. Azərbaycan Mixail Delyaginə cinayət işi açıb. Baş prokurorluğun məlumatına görə Rusiya Dövlət Dumasının İqtisadi Siyasət üzrə Komitəsinin sədri müavini Mixail Delyaginin çıxışları ilə bağlı araşdırma aparılıb və ittiham üçün əsas verən kifayət qədər sübutlar toplandığından Delyagin təqsirləndirilən şəxs qismində cəlb olunaraq məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilməklə Interpol vasitəsilə beynəlxalq axtarış elan edilib. Eyni zamanda bir sıra tərəfdaş dövlətlərin səlahiyyətli orqanlarına onun tutularaq istintaqa cəlb olunması üçün müraciətlər göndərilib. Hazırda cinayət işi üzrə istintaq tədbirləri davam etdirilir. Dövlət Dumasının deputatı Mixail Delyaginin sərsəm açıqlamasına bugün Rusiyanın ölkəmizdəki səfiri Mixail Boçarnikov da münasibət bildirdi. Diplomat bölgədəki proseslərdən həmçinin Ukrayna-Rusiya müharibəsindən də danışıb. Səfir Qarabağdakı sülh məramlarının Ukraynaya göndəriləcəyi ilə bağlı deyilənlərə aydınlıq gətirib.
Rusiyanın ölkəmizdəki səfiri Mikhail Bacharnikov Ermənistanla Azərbaycan arasında sülh razılaşmasının imzalanması üzrə ekspert qrupu yaradılması təklifinin təqdirə layiq olduğunu dedi. Bildirdi ki, rəsmi Moskva bu təşəbbüsü alqışlayır. O, Prezident İlham Əliyevin Azərbaycanın sülhə hazır olması ilə bağlı açıqlamasını da xatırlatdı. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi ideyasını Prezident İlham Əliyev səsləndirib. Sizin də dediyiniz kimi, Ermənistanda sülh müqaviləsinin imzalanması ideyası deməkdir ki, hər iki tərəf belə bir anlaşmaya meyillidirlər. Bir müddətdə onlar beynəlxalq hüquqa əsaslanan sülh razılaşması imkanları ilə bağlı fikir mübadiləsi aparırlar. Əsas məsələ bunun üçün mümbit şərait yaratmaqdır. Rusiya hər zaman bu sənədin razılaşdırılmasına dəstək verməyə hazırdır. Diplomat Qarabağdakı sülh məramların Ukraynaya göndəriləcəyi ilə bağlı fikirləri qətiyyətlə təkzib etdi. Onun sözlərinə görə bu məsələ ümumiyyətlə gündəmdə deyil. Cavabım qısa olacaq. Yox, bu həqiqətə uyğun deyil. Bunlar Ukrayna tərəfinin ədalətsiz fikirləridir. Sülh məramlar Qarabağdan Ukraynaya göndərilməyib. Dövlət Dumasının deputatı Mikhail Dilyaginin açıqlaması ölkəmizin rəsmi mövqeyini qətiyyən əks etdirmir deyən Mikhail Bacharnikov ölkəsinin həmin şəxsin bəyanatını ciddi şəkildə qınadığını növbəti dəfə nəzərə çatdırdı. Diplomat ölkələrimiz arasında münasibətlərin yüksələn xətlə inkişaf etdiyini söylədi. Onun bəyanatını və fikirlərini son dərəcə mənfi qiymətləndirirəm. Hesab edirəm ki, bunlar Rusiya ilə Azərbaycan arasındakı münasibətlərə bilavasitə xələl gətirə biləcək, qəbul edilməz fikirlərdir. Bu deputatın fikirlərini Rusiya hakimiyyəti də mənfi qarşılayıb. Yəqin ki, həmin açıqlamanın Rusiyanın mövqeyi olmadığını deməyə ehtiyac yoxdur. Deputatın özü də bu fikirlərə görə ötən gün mətbuat vasitəsilə açıq şəkildə üzr istəyib. Səfiri ölkəsinin Ukraynada hərbi əməliyyatlara başlamasının səbəblərinə də toxundu. Bildirdi ki, bununla Ukraynanın NATO-ya gedən yolunu kəsmək, nazizmin qarşısını almaq və rus dilinin qorunması hədəflənib. Eyni zamanda səfir bu ölkə ilə danışıqlarda irəliləyişə nail olunduğunu bildirdi. Bacharnikov növbəti açıqlaması ilə Qərbin ölkəsinə ittihamlardan cavab verdi. Qərbdən belə bir qiymətləndirmələr eşidirik ki, dünyada ərzaq çatışmazlığına Rusiyanın Ukraynadakı hərbi əməliyyatları səbəb ola bilər. Bununla razılaşa bilmərəm. Ərzaq çatışmazlığı təhlükəsi Qərbin hətta öz əhalisini nəzərə almadan tətbiq etdiyi qeyri-legitim və pərakəndə sanksiyalarla bağlıdır. Səfər vurğuladı ki, Rusiya ilə Azərbaycan arasında digər sahələrdən yanaşı rəqəmsal innovasiya sahəsində də sənədlər imzalanıb. O cümlədən elmi səviyyədə önəmli addımlar atılması, habelə turizm və digər sahələrin inkişafı planlaşdırılır. Bacharnikov Azərbaycandan Ukraynaya neft və neft məhsulları göndərilməsində mənfi nüansı axtarmağın tərəfdarı olmadığını bildirdi. Ukrayna-Rusiya cəbhəsində isə hələlik gərginlik yaşanır və qeyd edək ki, diplomatik müzakirələrdən ciddi bir nəticə ortada yoxdur. Amma müharibədə itkilər durmadan artır, həyatını itirən uşaqların sayı var. Beləliklə, Ukraynada Rusiyanın bu ölkəyə hücumu nəticəsində indiyə qədər 145 uşaq həlak olub, 222 az yaşlı yaralanıb. Rusiya Kiyev və Çernigov şəhərlərinə hücumların azaldacağına dair açıqlamalar versə də, hələlik buna əməl etmir. İstanbul görüşündən sonra Rusiya Kiyev və Çernigov şəhərlərinə hücumları azaldacağına dair açıqlamalar versə də, bu gecədə Ukrayna paytaxtı daxil olmaqla bir çox şəhərlərə raket zərbəsi indirib. Hücumlarda həmçinin ən mühüm hava limanının yerləşdiyi Brispol da hədəf alınıb. Xarkovda çoxsaylı raket zərbələrinə məruz qalıb. Xmelnitski vilayətinə də kalibr ballistik raketləri ilə zərbələr indirilib. Danışıqların effektli şəkildə irəlilədiyini göstərən heç nəyə rast gəlmədim. Çünki Rusiyada həqiqətən ciddilik əlamətləri görmürük. Ancaq Ukrayna bununla qane olarsa, biz də onu dəstəkləyəcəyik. Rusiyanın verdiyi ağır itkiləri nəzərə alsaq, bununla sadəcə vaxt qazanmağa çalışıb çalışmadıqlarını deyə bilmərəm. Ona görə də biz Kremlin hərəkətlərinə xüsusi diqqət yetiririk.
Ukraynanın Birleşmiş Milletler Təşkilatındakı nümayəndəsi Sergey Kislytsa isə Təhlükəsizlik Şurasının iclasında Rusiyanın itkilərindən danışıb. Ukraynanın Rusiyaya böyük zərbə vurduğunu deyib. İşğalın ilk günündən Rusiya 17 mindən çox hərbi qüvvə, 700-dən çox silahlı texnika, 600-ə yaxın tank, 300-dən çox artilleriya sistemləri, 127 təyyarə, 129 helikopter, 100-ə yaxın raket atıcıları, 54 hava hücumundan müdafiə sistemi və 7 gəmi itirib. SSR-nin Əfqanistandakı itkiləri ilə müqayisə etsək, bu Rusiyaya misli görünməmiş zərbədir. Ərzaq proqramının rəhbəri David Beasley Ukraynadakı müharibənin qlobal səviyyədə fəlakətə səbəb olduğu barədə xəbərdarlıq edib. Müharibəyə qədər 125 milyon insanı qida ilə təmin etdiklərini deyən rəsmi bildirib ki, ərzaq, yanacaq və daşınma xərcləri artdığından funksiyalarını tam icra edə bilmirlər. Qeyd edək ki, qlobal buğda tədarükünün 30%-ni Ukrayna və Rusiya istehsal edir. Qarğıdalı təchizatının 20, günəbaxan yağının isə 75-80% bu ölkələrin payına düşür. Rusiya Kırım'ı heç kimdən, o cümlədən Ukrayna ilə danışıqlarda müzakirə etməyəcək. Kırım Rusiyanın bir hissəsidir. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov deyib, bildirib ki, Konstitusiyaya görə Rusiya ərazilərinin taleyini heç kimdən müzakirə edə bilməz. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə Əfqanistanla qonşu olan ölkələrin Xarici İşlər Nazirlərinin konfransında iştirak etmək üçün Çinə səfər edib. O, İranlı həmkarı Seyid Hüseyin Abdullahyanla görüşüb. Lavrov bildirib ki, ölkəsi rəsmi Tehranla münasibətlərdə sanksiyalardan yayınmağın yollarını axtaracaq. Fərruxda daha bir neçə azərbaycanlının qalıqları aşkarlandı. Kənd uğrunda gedən döyüşlərdə şəhid olan hərbçilərdən birinin anası. Ana görünə gündədir ki, sümüğün tapılmağına sevinir. Və döyüşçülər. Orada qalmış bizim nəşin vaxtında götürə bilmədiyimiz şəhidlərimizin nəşləri. Ayır, bu xəbərə danışdılar. Bəli, Fərrux kəndi ilə bağlı iki gündə açıqlamalar gəlməkdə davam edir və maraqlı reportajlarımız var, odur ki, diqqətiniz bizdə olsun. Hazırda 46 pandemiya tibb müəssisəsindən 7-si fəaliyyətini davam etdirir. Bu barədə təbibdən məlumat verilib. Bildirilib ki, yoluxanların sayında kəskin azalma müşahidə olunduğundan modul tipli xəstəxanaların fəaliyyəti dayandırılıb. Bakı Abşeron bölgəsi üzrə 4, Qərb bölgəsi üzrə 2, Cənub bölgəsi üzrə 1 tibb müəssisəsi fəaliyyətini qismən davam etdirir. Suraxanada qəsil hadisəsi olub. Əmircan qəsəbəsində 50 yaşlı Fəxrəddin Əsədovu tanışı 56 yaşlı Ravil Baybəyev öldürüb. Məlumatlara görə Ravil aralarında mübahisə zamanı Fəxrəddinə bıçaqla bir neçə zərbə indirib. Ravil Baybəyev şübhəli şəxs qismində tutularaq istintağa cəlb olunub, faktla bağlı cinayət işi başlanıb. Göyçayda silsilə oğurluq edən şəxslər saxlanıblar. Rayonun Çayarxı kəndində yerləşən təmir tikinti sexindəki iki yük avtomobilindən ümumi dəyəri 15 min manat olan mühərrik hissələrinin, eləcə də 10 min manatlıq elektrik avadanlıqları və metal hissələrin oğurlanması barədə polisə müraciət daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törədən şəxslərin şəhər sakinləri, əvvəllər də oğurluğa görə məhkum edilmiş Elşən Həsənov, Emin Eminov və bir nəfər yeniyetmə olduğu müəyyənləşib. Onlar şübhəli şəxs qismində saxlanılıblar və törətdikləri cinayət əməllərinə etiraf ediblər. Mən orada 10 qabağında mürkabar orada işləyirdim. Öz tərəfdən su qoyduq. Su qoyub gedməyərinə baxdım, gördüm ora. Dəmirdim, mürkabar. Mən də bax, gecə girdim, daşıdım 5 dəfə. Sonra bir uşaq da var, ona da dedik. Ağır dəmirlər var, dedi, kömək eləməyə. Getdik, oradan dəmir götürdük, zavoddan. Gətirib metal yerinə verdik. Aksitafada isə narkotik vasitələrin satışı ilə məşğul olan bacı-qardaş saxlanıb. Bunlar Ucar rayon sakinləri, əvvəllər məhkum olmuş Nicat Əhmədov və bacısı Minayət Əhmədovadır. Məlum olub ki, onlar sosial şəbəkələr üzərindən əcnəbi vətəndaşla müəyyən məbləğ və narkotik vasitə qarşılığında Aksitafada gizlədilən narkotik vasitəni götürərək Respublikanın digər şəhər və rayonlarını aparmaq barədə razılaşıblar. Həmin şəxslər saxlanılan zaman əyləşdikləri taksidən 1 kilo
kilogram 850 gram heroin, 1 kilogram 880 gram marihuana və 140 gramdan artıq metamfetamin aşkarlanaraq götürülüb, faktla bağlı araşdırma aparılır. İranlı ilə tanış olmuşam bir həftə bundan qabaq. Mənə bir iş təklif eləyib, elə bil ki, narkotik vasitə var deyib. Onu götürüb başqa yerə elə bir qoyub, şəkil çəkib bunu göndərəcəm. Göyçay rayonundan çıxıb gəlmişəm bura. Bacım mən narkotik vasitəni götürüb qaydanda polis əməkdaşlarının tərəfindən saxlanılmışam. Ayrıb xəbərə baxırsınız və davam edirik. Övladının şəhid olduğunu bilə-bilə 30 il gözünü qapıya dikib, onun gələcəyini gözləyən bir ana düşünün. Övladı üçün dövlətin ona verdiyi 11 min manatlıq bir dəfəlik müavinəti də ana oğluna məzar daşı hazırladıb, şərti qəbir düzəltdirib. Bu ana Fərrux yüksəkliyi uğrunda qəhrəmanlıq göstərərək şəhid olan İlham Dadaşovun anasıdır. Kənddə insan qalıqlarının tapıldığını eşidən Elmira ananın içinə yeni ümid doğub. Övladına qovuşmaq arzusunun çin olacağını düşünür. Ardını öz dilindən eşidək. Fərrux dağında deyəndə ki, məzarlıq tapılıb, çox sevindim, həqiqətən sevindim. Ana görünə gün dedi ki, meyidin tapılmağına, sümüğün tapılmağına sevinir. ...18 yaşı tamam oldu, Leningrad'a gitti düştü. Demek 7 ay sonra bu dağıldı, ölkə dağıldı, eseri dağıldı. Hemen onda her uşaqları öz ölkəsinə göndərdilər. Bu da çıxdı, gəldi evə. Gələndə balabaşa dönüm. Onda da başladı bu. Xocalı hadisəsi başlayandan sonra mən bunu saxlaya bilmədim. Bizim o kadar tərbiyeli uşaq idi ki, ana özünə qaydan dörüydü. Valideynə çok büyük hürməti var idi, çok. Ne mənim sözümdən çıxa bilmir, ne vətəndən nətərlər eləyə bilmir, atqaz eləyə bilmir. Laldı, mən gidip bankomata ərzə yazıb. Hele gəlib deyirdi ki, mama, mən bir xəbər zadı yoxdur, çağırış yoxdur, deyirdim nə çağırış. Nəsə, inanırsınız ki, çağırış gəlində söndüyündən bilmədi neynəsin. Maşına minəndə bir də o dedi ki, ağlamana qayıdıb gələcəm, mən rahat olma. Demək, mən uşağımın şəhid olmağım gəliblərkən də məktəbə qədər, bizim evi xəbər alıblar. Amma qoşulardır, nədir, bilirdilər ki, uşaq döyüşdədir. Nədir, nə olur, deyirlər ki, gələn oğlan, onun döyüş yoldaşı, deyib ki, belə haqqısa olub da, biz ancaq onu götürə bilmirik, heç olmasa anaya çatdıraq. Qonşu deyib ki, gedmə, ana ya səni öldürəcək, ya özü. Uşaq oradan qayıdıb dala. Mən isə 22 sentyabrda, 22-si, ayın 22-sində hazırlaşdım. Çünki o dövrdə orduda yemək yox idi. Elə cəmat aparırdı. Kimin oğlu orada idi, onlar məsələn də kombinatlar, zavodlar yemək göndərirdilər. Biz də düzdük qoşdu, bana getdik dalısıca. Gedəndə orada işitdik ki, bu uşaq belə olub. Düz getdik. Ağdamın Əhmədağar kəndi məktəb var idi. Orada batalyon orada yerləşirdi. Çox yalvardım, dedim mən onlar aparın. Heç olmaz o dağın ətəyinə qədər aparın. Valla mən aşağıdan səsləsəm o mənə hay verəcək. Atasına xəbər verdilər ki, yox, vurulub dağdadır, götürə bilmirik. Nə cəhd edirik, onları 4 nəfərdilər. Vurulub dağda qalıb götürə bilmirik. İkisi bizim öz rayonumuz idi. Mənim başqa bir oğlan, mənim evladımdan başqa bir oğlan. Biri Salyanın Qarabağlı kəndi var. Oradan idi. Biri də Balakənli idi. 30 ildir yol gözləyirəm. 30 ildir. Qampulu ki aldım. Bu neçə il bundan qabaq? 11 min. Bəli. Həmin o dövrdə onu aldım. Uşaqlar dedim, amma o pul evə gəlməsin, nə inirsən, o pul onundur, qardaşları. Oradan getdim, burada Bülbülə qəbir sandığında mən ona başdaşı zakas verdim. Şəhid anaları evlatlarının qəbrinin üstünə gedəndə mən onlara qifti ilə baxırdım. O yetim uşaqları, atası, anası olan uşaqlara həsədlə baxar. Bax, mən də o analara elə həsədlə baxıram.
Quyuların azığı gelmesin benden. Onlar bəxtəvər anadır ki, getiriblər, bastırıblar. Hiç olmazsa gidip o derdin, gəmi küsəsi olanda evlendən bölür. Özü için ruhu eşidir de, mən hara gidim, mən baxıram laldaşa. Tapılan o sümüklər mənim evladımındır. Bana o cür rahatlık tapmışam. Mən balama söz vermiştim, sen aktarıp tapacağım. Hara geçsin dedim İlham, sen de alınca geleceğim, seni mən aktarıp tapacağım. Peki DNT analizi göçsünler, arzum budur. Hiç olmasa mənimle uyğun gelsin, balamın sümüklərini getirin. O yalancı mezarda, həqiqi mezar eləyim, hiç olmasa təsəlli tapım ona. Bəli, əsir Azərbaycanlı anası və əllərinizdən öpürük Elmira ana. Bəli, bugün Xocalının Fərrux kəndi ətrafında daha bir neçə Azərbaycanlının meyitlərinin qalıqları tapıldı. Təbii ki, bu da daha bir neçə ümid deməkdir. Aşkarlanan qalıqlar 1-ci Qarabağ müharibəsində düşmənin vəhşiliyini bir daha sübut elədi. Fərrux Yüksəkliyi və eyni adlı kənd uğrunda gedən döyüşlərdə birbaşa iştirak etmiş döyüşçülər xatirələrini ARB xəbərə danışıblar. Birinci bu partiya tapılıb, sonra bu tapıldı. Sonra da 11 dənə kəlləsinin yarısıdır, 6 sənə sümüydü, bir də bunlar tapılıbdır. Qarabağda Fərrux dağı daşbaşı hündürlüyü ən strateji yüksəkliklərdən olub. Elə bu səbəbdən də ermənilər sözügedən yüksəkliyi ələ keçirməkdə maraqlı olub. Keçmiş döyüşçü Elman Bayramovun sözlərinə görə hücum müxtəlif istiqamətlərdə aparılıb. Çox sayda şəhidimiz və itkin düşən əskərlərimiz olub. Bir çox əməliyyatlar keçirilib. Birinci əməliyyat bayaq qeyd etdiyim kimi 31 yanvar 1992-ci ildir. 92-ci ilin oktyabr ayında da ora əməliyyat olubdur. Daşbaşı yüksəyini ələ keçirmişik, lakin 4 gündən sonra orada aşağı mövqələrə çəkilməli olmuş. Bizim ərazi özünün müdafiə batalyonu başqa mövqələrə çəkildi, orada daxili qoşunların əskərləri döyüşə girdi. Orada itkilər həmən dövrdə mənim məlumatıma görə çox oldu və ola bilsin ki, o itkin düşən əskərlərimizin də qalıqları orada mövcud ola bilsin. Elman Bayramov onu da deyir ki, ordumuz erməniyə qətiyyətlə cavab versə də döyüş şəraiti çox çətin olub. Onlar Xanabad istiqamətindən, Pirlər istiqamətindən səngərlər elə qurulmuşdu ki, istiqamət bizə doğruydu. Üç mərhələli döyüşlər orada alırdıq, dayana bilmirdi. Oradan enirdi aşağı bir də. Dağ yüksəkliyində səngər qazıb, istehkam qazıb, orada dayanmaq çox çətin idi. Daşbaşı yüksəkliyi, hər bir qayalıq, daşlıqdan ibarət olan bir yüksəklikdə mövqə tutmaq üçün müəyyən zaman lazım idi. Orada texnika çıxarılmalı idi. Orada deyək ki, səngərlər qazılmalı idi. Əllə qazmaq demək olar ki, mümkünsüz idi. Ağdam rayon sakini Fariz Əliyev də Fərrux dağı uğrunda gedən döyüşlərdə iştirak eləyib. Topçu vəzifəsini icra eləyərkən ağır yaralanan Fariz həmin günləri belə xatırlayır. Və 92-ci ilin iyun-iyul aylarında da olan böyük axırıncı hücumlarımızdan birində də bir çox şəhidlərimiz orada oldu və onlara çox əfsuslar ki, nəşlərini götürə bilmədik. Elə bir vəziyyət yarandı ki, dediyim kimi çox hündür yüksəklik olduğundan yuxarıdan aşağı iri çaplı pulemyotlarla, BMP-lərlə və s. silahlarla, minamyotlarla bizi çox pis atəşə tutdular, bizi qarşıladılar. Yəqin ki, məlumatları da var idi. Və ona görə də geriyə qayıdıb o dağın döşündən o bizim şəhid olmuş düşmüş yoldaşları götürmək və onlarla bərabər oradan çıxmaq praktik olaraq qeyri-mümkün idi. Bax, fikir verirsinizsə, bunların hamısı bax, başlarından yaralanmış vəziyyətdə qəlpə yarası da böyük və bunların hamısı təxminən eyni yaş qrupuna aid insanlardır. Bunlar onun deməyə əsas verir ki, bunlar hamısı döyüşçülərdirlər. Orada qalmış bizim nəşin vaxtında götürə bilmədiyimiz şəhidlərimizin nəşləridir ki, orada qalıbdır. Döyüşlərin iştirakçılarını dinləyəndə bir daha əmin olursan ki, tapılan kütləvi məzarlıqlar ermənilərin törətmiş olduğu hərbi cinayətlərin bariz nümunəsidir. Birinci Qarabağ müharibəsi zamanı qətlə yetirilmiş Azərbaycanlıların yeni qalıqları Fərrux kəndində 3 fərqli yerdə aşkarlanıb. Tapılan kütləvi məzarlıq izləri həm də Ermənistanın Fərrux yüksəkliyi mövzusunda nə üçün bu qədər hay-küy qaldırmasının əsl mahiyyətini ortaya çıxarır. Ermənistan müharibə cinayətlərinin üstünün açılmasından təşviş keçirir. Səbinə Qurban, Gündüz Vaqifoğlu, Bəxtiyar Nəsirli, ARB Xəbər. Qarabağ!
4 şəhərin baş planı təsdiqlənib. Başnazir Əli Əsədovun imzaladığı sərəncamla Saatlı, Kürdəmir, Şabran və Sabirabadın baş planları qüvvəyə minib. Şəhərlərin planı 2038-ci ilə qədər ki, dövrə qədər inkişafı əhatə edir. Yeni geyim formaları tam tətbiq olunduqdan sonra şagirdlərin ümum təhsil müəssisəsinə fərqli geyimdə getməsinə icazə verilməyəcək. Hazırda istifadədə olan geyim formalarının 2022 və 2023-cü tədris ilinin sonuna da tətbiq edilməsinə icazə verilir. Məktəblər bir tədris ili ərzində yeni geyim formalarına tədricən keçəcək. Yeni məktəbli formalarının qiymətləri də hələ təsdiqlənməyib. Bakı Tikiş Evinin məlumatına görə məktəbli formalarının qiyməti onun rəngindən, formasından və parçanın keyfiyyətindən asılı olaraq dəyişəcək. Məktəb hansı rəngdə, hansı parça növündən istəsə, qiymətlər ona uyğun müəyyən olunacaq. Davam edirik. Britaniya Azərbaycanla həm enerji, həm də təhlükəsizlik sahəsində vacib tərəfdaşdır. Bunu Bakıda səfərdə olan Böyük Britaniyanın Silahlı Qüvvələr Naziri James Hippe deyib. Nazir həmçinin mina təmizləmə və zabitlərin hazırlığı ilə bağlı birgə mühüm işlərin görüləcəyini bildirib. Böyük Britaniyanın Silahlı Qüvvələr Naziri James Hippe işğaldan azad olunan ərazilərin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərində Azərbaycanla Birləşmiş Krallığa aid şirkətlərin birgə işlər gördüyünü qeyd etdi. İki ölkə arasında bundan sonra bu sahədə əməkdaşlığın davam edəcəyini diqqətə çatdırdı. Müharibə zonasında yaşayan insanlar minaların təmizlənməsini ümidlə gözləyirlər. Partlayıcıların məhv edilməsi normal həyata qayıtmaq üçün şərtdir. Bu ərazilərin ən qısa vaxtda minasızlaşdırılmasını görmək istəyirik. Odur ki, Birləşmiş Krallıq işlərin maksimum sürətlənməsi üçün Azərbaycanla əməkdaşlığa davam edir. Ukrayna-Rusiya müharibəsinə də münasibət bildirən Britaniyalı nazir baş verənləri suverenlik, demokratiya və azadlığa qarşı mübarizə adlandırdı. Bütün bunların günahkarının Rusiya olduğunu və Ukraynaya dəstək verdiklərini vurguladı. Ukraynaya 6000 tank əleyhinə raket göndərməkdən qürur duyuruq. Bundan başqa Ukraynanı təyyarə əleyhinə raketlərlə təmin edirik. Ukraynanı mümkün qədər dəstəkləməyə və digər ölkələr də buna təşviq etməyə davam edəcəyik. Düşünürəm ki, bir ölkə digərinin ərazisinə daxil olub. Rusiyanın Ukraynada etdiyi kimi. Odur ki, Rusiyanın Ukraynanın suverenliyini pozmasına dünya səssiz yanaşa bilməz. James Hippe həmçinin Azərbaycanla Birləşmiş Krallıq arasında qarşılıqlı səfər və görüşlərin müxtəlif istiqamətlərdə iki tərəfli əlaqələrin genişlənməsi üçün mühüm əhəmiyyət kəsb etdiyini də bildirdi. İraqla da diplomatik münasibətlərin qurulmasından 30 il ötür. Azərbaycan terrorizmə qarşı mübarizədə də hər zaman İraqın yanında olub. Elə bunun nəticəsidir ki, 5 il ərzində Azərbaycan ordusunun sülh məramlı bölüyü İraqda beynəlxalq koalisiya qüvvələrinin tərkibində xidmət edib. İraq Azərbaycanla diplomatik əlaqələr quran ilk ölkələrdən biridir. İki ölkə beynəlxalq səviyyədə əməkdaşlıq edir və bir-birinə qarşılıqlı dəstək verir. Bu dövrdə İraqla Azərbaycan arasında iqtisadi əlaqələr bir sıra istiqamətlərdə genişlənib. Ölkəmizdə müxtəlif sahələrdə İraq kapitalı ilə fəaliyyət göstərən 180-dən çox şirkət var. İki ölkə arasında əməkdaşlıqda ticarət əlaqələri mühüm əhəmiyyət kəsb edir. 2020-ci ildə COVID-19 pandemiyası fonunda ticarət dövriyyəsinin azalmasına baxmayaraq ticarətin həcmində yaxşılaşma müşahidə olunub. 2021-ci ildə iki ölkə arasında ticarət dövriyyəsi 23,44 min dollar təşkil edib. İraq və Azərbaycan arasında digər sahələrdə olduğu kimi iqtisadi sahədə də əməkdaşlıq inkişaf etməkdədir. Bu il ərzində İraq Ticarət Palatalarının Asosiasiyasının nümayəndə heyəti Azərbaycana səfəri çərçivəsində bir sıra səmərəli və konstruktiv görüşlər keçirib və bunun nəticəsi olaraq yaxın zamanlarda İraq-Azərbaycan Biznes Şurasının yaradılması gözlənilir. İnvestisiya qoyuluşu məsələsinə gəldikdə isə bu, İraqda fəaliyyət göstərən şirkətlərin azad seçimidir. Hazırda Bağdatda tikilən ən son binalardan biri İraq-Azərbaycan yaradıcılığının birliyi olan Mərkəzi Bank Qülləsi Azərbaycan şirkəti tərəfindən inşa olunur.
Azərbaycan terrorizmə qarşı mübarizədə də İraqın yanında olub. Azərbaycan ordusunun sülməramlı bölüyü beynəlxalq koalisiya qüvvələri tərkibində İraqda xidmət edib. Missiya dövründə Əl-Hədisə şəhəri yaxınlığında Amerika Birləşmiş Ştatları dəniz piyadası komandanlığı tərkibində su anbarının və su elektrik stansiyasının mühafizəsini həyata keçirib. Sülməramlılar koalisiya qüvvələrinin İraqdan çıxması ilə əlaqədar missiyasını yekunlaşdıraraq geri qayıdıb. İraq çox böyük çətinliklərlə qarşılaşıb. Onlardan ən əsası ekstremizm və terrorizmə qarşı aparılan müharibə idi. Azərbaycan hökumətinin terrorizmə qarşı mübarizədə İraq hökumətinə göstərdiyi mövqe təqdirə layiqdir. Məlumdur ki, Azərbaycan ordusunun sülməramlı kontingenti İraqda 2003-2008-ci il tarixinədək 152 nəfərli şəxsi heyətlə beynəlxalq koalisiya qüvvələri tərkibində xidmət edib. Bununla bağlı Azərbaycan hökumətinə dərin minnətdarlığımızı bildiririk. İki ölkə beynəlxalq arenada bir-biri ilə koordinasiya ilə qarşılıqlı dəstək göstərir. İraq Azərbaycan ərazi bütövlüyünü və suverenliyini dəstəkləyir. Həmçinin son 6 il ərzində Azərbaycanın müxtəlif ali təhsil ocaqlarında tibb, mühəndislik və digər ixtisaslar üzrə 700-dən çox iraqlı tələbə təhsil alıb. Bu sonuncu xəbərimiz idi və bununla da ARB xəbər efirdə işini yekunlaşdırır. Kanalı dəyişməyin, diqqətinizə görə minnətdaram.